Müxtəlif tətbiqlər vasitəsilə telefona yüklənir, telefondakı şəkil, video və digər şəxsi məlumatları bloklayır. Üstəlik, tələb edilən məbləğ ödənilməyəcəyi təqdirdə bu məlumatların digər şəxslərə göndərilməsi ilə hədələyir. Son günlər LeakLocker adı verilən virus bütün dünyada geniş şəkildə yayılıb. Bu virusun Azərbaycanda yayılma riski də böyükdür. Bunun üçün də ekspertlər Android telefon işlədənləri diqqətli olmağa çağırırlar. Bizim telefonumuzda olan şəxsi məlumatların hamısını şifrələyib, bizi 72 saat ərzində $50 ödəmədiyimiz təqdirdə telefon kontaktımızda və yaxud da ki, mailimizdə olan şəxslərə özünün kilitlədiyi bizə aid olan şəkilləri, məlumatları oradakı şəxslərin hamısına göndərəcəyi ilə qorxudur. Divar kağızları proqramı bir də ki, telefonu sürətləndirmək üçün yüklədiyimiz proqram tərkibində gəlir. İnformasiya texnologiyaları üzrə mütəxəssis Rövşən Əkbərov bildirir ki, Play Store-dan tətbiq yükləyən hər bir istifadəçi bunun uzun müddət əvvəl Play Store-a yüklənməsinə diqqət etməli və istifadəsi geniş yayılan proqramlara üstünlük verməlidir. Androidin tətbiq bazası olan Play Store-dan proqram yüklədiyimiz zaman ilk öncə diqqət etməliyik ki, yüklədiyimiz hər hansı bir tətbiq neçə müddətdir ki, Play Store tərkibləri daxilindədir. 2. Biz proqramı yükləməmişdən əvvəl hər bir proqramın altında izləyicilər və yaxud da proqramı yükləyən istifadəçilər tərəfindən proqramın necə işləməyi, müsbət tərəfləri, mənfi tərəfləri haqqında rəyləri olur və qiymətləndirmə olur. Məhz buna diqqət edərək Play Store-dan proqramı yükləməliyik. Əgər yüklənən tətbiq telefondakı şəkil, kontaktlar və digər məlumatlara girmək üçün icazə istəyirsə, bundan da imtina etmək lazımdır. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Elektron Təhlükəsizlik Mərkəzi tərəfindən edilən xəbərdarlığa əsasən, bu cür hallarla qarşılaşanlar mərkəzin 1654 qaynar xəttinə zəng edə və ya elektron ünvanına müraciət edə bilərlər.